Mən Məmməd Əliyev şəhərindən Mədəoğluyum. Tanışım Aydın Nəzərovla, Bakı şəhərindən Səliyyə şəhərindən Elnarə Gülməmmədova xanımın evinə gəlmişik. Əlimizdə maskalı şəkildə bıçaq ilə daxil olmuşuq pul almaq məqsədi ilə. Lakin evliyəsi səs-küy saldıqlarına görə qorxub oradan uzaqlaşmışıq. Elədiyimiz hərəkətlə ki, yəni maddiyyatımız yəni çətin olduğundan o nöqtəyi nəzərdə eləmişəm və elədiyim əməldən səmimi peşmanam. Hər kəsdən də üzr istəyirəm, mənə üzrlü saysınlar.